Kanalımıza hoş gelmişsiniz. Dünyada ve ülke daxili haberlerden haberdar olmak için kanalımıza abone olup bildiriş zengini aktiv etmeniz xahiş olunur. Prezident İlham Əliyevin imzaladığı Azərbaycan Ordusuna Yardım Fondunun yaradılması haqqında fərmana əsasən fondun vəsaitindən istifadə istiqamətləri qaydası müəyyənləşib. Yeni Sabah.az xəbər verir ki, fondun vəsaiti aşağıdakı məqsədlər üçün istifadə edilir. 1. Azərbaycan ordusunun maddi-texniki bazasının inkişaf etdirilməsi 2. Hərbi texnika, silah və sursatın alınması 3. Hərbi təyinatlı məlumatların hazırlanması, sınaqdan keçirilməsi, istehsalı, təmiri və modernləşdirilməsi 4. Hərbi elmi tədqiqat və təcrübə konstruktor işlərinin aparılmasının təşkili 5. Hərbi qulluqçuların sosial və məişət problemlərinin həll edilməsi 6. Peşəkar hərbi kadrların hazırlanması və onların əlavə təhsili Fondun vəsaitindən bu əsasnamədə nəzərdə tutulmayan məqsədlər üçün istifadə edilə bilməz. Ölkə üzrə xüsusi karantin rejiminin müddəti 2021-ci il 31 yanvar 06:00-dək uzadılır. Operativ qərargahdan milli.az-a verilən məlumata görə 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-dək operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yük daşıyan avtomobillərin və Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin nəqliyyat vasitələrinin hərəkəti istisna olmaqla Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisinə, eləcə də Lənkəran, Masallı, Cəlilabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərinə kənd və qəsəbələr istisna olmaqla giriş-çıxış dayandırılır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycanın bugün deyil, sabah gələcək. Yeni Sabah.az xəbər verir ki, bu barədə TRT xəbər yayıb. Bildirilir ki, bu Türkiyə dövlət başçısının Qarabağdakı atəşkəsdən sonra Azərbaycan Prezidenti İlham Əliyev ilə ilk görüşü olacaq. Qeyd edilir ki, Prezident Ərdoğanın Bakı səfəri 2 gün davam edəcək. Görüşdə həm iki ölkə arasındakı münasibətlər, həm də Qarabağdakı son vəziyyət müzakirə ediləcək. Atəşkəs prosesi ətraflı qiymətləndiriləcək. İki lider atəşkəsi izləmək və nəzarət etmək üçün yaradılan Türkiyə-Rusiya mərkəzi ilə bağlı son vəziyyəti və birgə mərkəzi üçün fəaliyyətləri müzakirə edəcəklər. Bundan başqa danışıqlar zamanı Ankara və Bakının birlikdə atacağı addımlarla bağlı qiymətləndirmələr də həyata keçiriləcək. Rusiya Müdafiə Nazirliyinin sülh məramları tərəfindən Xankəndi şəhərinin cənub ətraf ərazilərində mühəndis kəşfiyyatı və minalardan təmizlənmə əməliyyatı həyata keçirilib. Pravda.az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi internet saytında məlumat verilib. Bildirilib ki, gün ərzində 1 hektardan çox ərazi və 1 kilometr yol təmizlənib. 2876 partlayıcı obyekt aşkar edilərək zərərləşdirilib. Ümumilikdə isə Dağlıq Qarabağdakı mühəndis bölmələri tərəfindən 62 hektardan çox ərazinin və 21 kilometrdən çox yolun minalardan təmizləndiyi və 4000-dən çox partlayıcı obyektin aşkar edilərək zərərsizləşdirildiyi bildirilib. Qeyd olunub ki, aşkarlanan partlayıcı obyektlər tərk edilmiş və ya partlamamış döyüş sursatları xüsusi təchiz edilmiş poligona aparılır və zərərsizləşdirilir. Evakuasiya edilə bilməyən döyüş sursatları lazımi təhlükəsizlik tədbirləri görülərək yerində məhv edilir. Rusiya Müdafiə Nazirliyinin ərazilərinin minalardan təmizlənməsi üçün Beynəlxalq Mərkəzinin hərbçiləri Dağlıq Qarabağdakı sülh məramlı qüvvələrinin məsuliyyət zonasında işlərini davam etdirirlər. Ölkə üzrə xüsusi karantin rejiminin müddəti 2021-ci il 31 yanvar 06:00-dək uzadılır. Operativ qərargahdan redaktor.az-a verilən məlumata görə 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-dək tətbiq olunan məhdudiyyətlərin iqtisadi fəallığa təsiri nəzərə alınaraq əvvəlki sərtləşdirilmiş karantin rejimi zamanı müəyyən edilmiş ehtiyacı olan təqribən 600 min nəfərə 190 manat bir dəfəlik maddi yardım göstəriləcəkdir. Eyni zamanda zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarlara yardım edilməsi nəzərdə tutulur. Xatırladaq ki, xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskalardan istifadə məcburi hesab olunur.
Türkiyə-Rusiya birgə monitoring mərkəzinin Ağdamda yerləşdirilməsi məqsədə uyğundur. Çünki Ağdamdan bütün Qarabağ ərazisini nəzarətdə saxlamaq mümkündür. Bu sözləri redaktor Nöqtazı hərbi ekspert Abuzar Əbilov Türkiyə-Rusiya birgə monitoring mərkəzinin Ağdamda yerləşdirilməsini şərh edərkən deyib. O bildirib ki, Qarabağın həm quru, həm də hava ərazisini Ağdamda müşahidə etmək olur. Bundan əlavə Ağdamın Ağdərəyə yaxın olması və bu bölgədə ermənilərin daha sıx məskunlaşması qondarma rejimin silahlı qüvvələrinin hələ də ərazidən çıxmaq istəməməsi səbəbindən monitoringin mərkəzi məhz Ağdamda qurulub. Bununla keçmiş Dağlıq Qarabağ ermənilər yaşayan hissəsinin təhlükəsizliyi təmin ediləcək. Eyni zamanda gələcəkdə burada mümkün separatçı aktivliyinin də qarşısı alınacaq. Çünki monitoring qrupunun məqsədi də məhz sülhü təmin etmək və qondarma rejimin qüvvələrini Azərbaycan ərazisindən çıxarmaqdır. Əgər həmin qüvvələr ərazini tərk etməsə, onlar güc yolu ilə çıxarılacaqlar. Ölkə üzrə xüsusi karantin rejiminin müddəti 2021-ci il 31 yanvar 06:00-a dək uzadılır. Operativ qərargahdan Milli Nöqtaza verilən məlumata görə SMS icazə sistemi aşağıdakı hallarda tətbiq edilir. Təxirə salınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün. İcazə rayon və şəhər daxilində 3 saat müddətinə verilir. Rayonlar və şəhərlər arası hərəkət zərurəti yarandıqda, olduğu ünvanla getmək olduğu ünvan arasında məsafə və müalicə prosedurunun müddəti nəzərə alınır. Geri qayıtma müddəti həkim tərəfindən verilən arayışla müəyyən edilir və zərurət olduqda polis əməkdaşlarına təqdim edilir. Ərzaq və digər gündəlik tələbat mallarının və dərman vasitələrinin alınması, ərzaq mağazalarından, supermarketlərdən, bazar və aptekdən, dövlət xidmətlərinin, bank, poçt və fəaliyyətinin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsi zərurəti, həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün. İcazə 3 saat müddətini gündə bir dəfə verilir. Dövlət xidmətlərindən istifadə edilməsi zərurəti ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk edən şəxslər üçün geri qayıtma müddəti müvafiq dövlət qurumu tərəfindən verilən arayışla müəyyən edilir. Ermənistan müxalifəti başnazir Nikol Paşinyanın istifa verməsi üçün bugün saat 17:00-a qədər vaxt verib. Publika Nöqtaz xəbər verir ki, bu barədə Daşnakstun partiyasının Ali Şurasının nümayəndəsi İşxan Sagatelyan deyib. Onun sözlərinə görə 17:00-dan başlayaraq Ermənistan vətəndaşları etiraz etmək hüququna malikdir. Nikol Paşinyan istifa verməsə, ölkədə vətəndaş itaətsizliyinə başlanılacaq, Sagatelyan bildirib. Ermənistan müxalifəti bununla bağlı müraciət yayıb. Vətəndaşlar yalnız qanun çərçivəsində hərəkət etməli, təxribata getməmək lazımdır. Hüquq mühafizə orqanları vətəndaşlara güc tətbiq edilməməlidir, baş nazir xaos və dağıntı olmadan getməlidir. Xüsusi karantin rejiminin sərtləşdirilməsindən irəli gələrək 2020-ci il 14 dekabr saat 00-dan 2021-ci il 18 yanvar saat 00-ədək ölkənin bütün ərazisində Azərbaycan Respublikasının Nazirlər Kabinetinin müvafiq qərarı ilə müəyyən edilmiş iş və xidmət sahələri istisna olmaqla digər sahələrdə iş və xidmətlər dayandırılır. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın ölkə ərazisində xüsusi karantin rejiminin müddətinin uzadılmasına dair qərarında bildirilir. Bütün ticarət obyektlərinə, ictimai yaşa obyektlərinə, o cümlədən restoran, kafe və çay evlərinə müştərilərə yalnız çatdırma xidmətlərinin göstərilməsi və ya onlayn satışa icazə verilir.